Hanımlar və beylər, hörmətli qonaqlar. Biz bugün müstəqil Azərbaycan Respublikasının tarixinə sonlu səhifə kimi yazılacaq bir hadisənin iştirakçıları və şahidləri. 7 iyun 1992-ci il tariximizə ilk demokratik seçkilər günü kimi yazılacaq. Ağır siyasi, iqtisadi və sosial vəziyyətə, müharibəyə baxmayaraq, milyonlarla seçici prezident seçkilərinə böyük fəallıq göstərmişdir. Respublikamızda seçilmə hüququna malik 4.036.703 seçicidən 3.078.380 nəfərin seçkilərdə iştirak etmişdir. Seçkilər göstərdi ki, xalqımızın azadlıq uğrunda mübarizəsi yenilməzdir. İyunun 13-də Azərbaycan Respublikasının prezident seçkiləri üzrə Mərkəzi Seçki Komissiyasının növbəti iclası olmuşdur. Seçkilərdə 80 seçki dairəsində seçkilər haqqında seçim protokollarına əsasən müəyyən edilmişdir. Seçkilərdə iştirak edilənlər 1.829.440 nəfərinin, yəni 59.4%-nin ses verdiyi Əliyev Əbülfəz, Elçi Bey Qədir Quluoğlu Azərbaycan Respublikasının prezidenti seçilmişdir. Əbülfəz Elçi Bey, Azərbaycan Respublikasının prezidenti elan olunur. Hörmətli xanımlar və beylər, icazə verin, Mərkəzi Seçki Komissiyasının adından Əbülfəz Elçi Bey Qədir Quluoğlu bu çətin və şərəfli işdə Respublikamızın inkişafı və xalqımızın rifahı naminə görəcəyi işlərdə ona uğurlar arzulayıram. Bu yolda Tanrı sizə kömək olsun. İcazə verin, Azərbaycan Respublikasının prezidenti seçilməyiniz haqqında Mərkəzi Seçki Komissiyasının rəsmi sənədini sizə təqdim edir.
edəcəklərini İslamla əbədiyyətləyəmə Azərbaycan Respublikasının Konstitusiyasına və qanunlarına dönmədən əməl edəcəyimə vətənimizin suverenliyini və ərazi bütövlüyünü göz bəbəyi kimi qoruyacağıma Azərbaycan Respublikası vətəndaşlarının hüquq və azadlığının keşiyində duracağıma xalqın yüksək ehtimadını doğrulacağıma and içirəm. Azərbaycan Respublikasının Vəssalatu vəssalamu alə seyyidinə Muhammedin və alə alihi və əshabihi əcməin. Əziz hörmətli həmvətənlərim, qardaş və bacılar, qardaş ölkələrdən, dost ölkələrdən burada iştirak edən qonaqlarımız, bugün birinci dəfədir ki, Azərbaycan tarixində alternativ şəkildə Azərbaycan xalqı özünün rəhbərini, prezidentini seçdi. Mənim bu vaxt deyir ki, əgər xalq kimi istəsə, bu işdə xalqın
şey duruşa verdi. Bu yolda çoklu kanlar döküldü. Azatlık yolunda. Elbette bugün bayram günü. Bayram günü hem Müslüman kanunu ise bayram günü. Oruçlu Kurban Bayramı'nın günleridir ve bir günlere tesadüf olur hem de ki Prezidentin annesi. Bu Kurban Bayramı ne demeli? Kurban Bayramı yakınlık demeyidir. Birbirine yakın olmak için demeyidir. Allah Teala ne için ahı gerek Mekke'de ya koyun kesmeyde bu kurbanı bize vacip etti. Ona göre ki insan kırgını olmasın diye. İnsan kanı dökülmesin diye. Ona göre de bir gün şehitlerimizi el yapıp ya da salmasa bu kanları dökülder ki bu azaplık için Allah onları rahmet eylesin. Biz onu bilmeliyiz ki bir adam, bir insan ölen diyende ölmüş ve o yaşıyor, onun ruhu hemşe yaşıyor. Bir gün bizden ayrılanlar, bir gün defnelediğimiz şehitlerimiz, ruhları bizimle beraber doğdurlar. Onlara da, onlar da tebrike gelirler. Bir gün defnelediğimiz kardeşimiz Çingil yakında defneledi. Allah onu rahmet eylesin. Çok daha sınavda tutmak olmaz. Burada bu kaldığı yolu ki bu çetin yolda gelip buna çıktı. Allah bana bunu nasip eyledi. Bu hiç de asanlıkla nasip oldu. Ben diyeyim ki bir gün prezident için çok asan olacak. Ve o rehberliği geldi, rehberliği edecek. Çok çetin. Torpaklarımıza bundan tecavüz, bundan sonra vatanımıza bir de biz prezidentten insan halkın adından biliriz ki eğer prezident Karabağ meselesini inşallah halledirse halk hemşe onun arkasında dayanacak. Ona göre de biz inanırız ki bu çetin günlerde prezident tekliğinde bunu elemek çetindir. Yani biz hamurduna dayak olalım. Ona göre de ben bir gün Prezident etrafında birliğe çağırdım. Eğer bizde birliği olmazsa birliği olmaz. Ve bundan alamada ben inanırım ki bunu alıp bizde çatışmayan cehennemlerden biri de imanımızın zayıf olmasa. Diyende ki ölsem şehit, kalsam gazi diyende onun yanında din olmasa hiç olmaz. Şehit olacak ne de gazi olacak. Halk bunu bilmelidir. Vatanını korumak için, torpağını korumak için onun imanında, akidesinde hem de iman, İslam olmalıdır, iman olmalıdır. Ben inanırım ki 74 yıl içerisinde ateistlerin ve dine olan münasebetinde ve bugün dinin berbat halde kalmıştır. Onun da büyük maliyeye ihtiyacı var. Bu işte de prezidentimiz inşallah bu işte bir de yardımcı olur. Ben inanırım. Onların da huyguları inşallah korunacak. Bugün ben bu mükaddes günde ve bu bayram gününde Ebu'l-Fez Elçi Bey'i prezident gibi tebrik ediyorum. Bütün halkımızın adından. Çünkü ben hamsının şehriyem. Bana hiç olmasa kimse inanmırsa eğer atası inanırsa yine de o ailede demek iman vardır. İnanırım ki bütün Azerbaycan halkı adından, bütün dindarlar adından ve hamsı adından ki ben her dua veririm. Allah Teala nasip eylesin. İnşallah bir de 5 yıldan sonra ben bu Türkiye'ye çıkıp bir daha prezidenti tebrik edeyim. Yorulmuşuz da. Hakikaten yorulmuşuz. Halk da yoruldu. Netice gözlüyor. Gözlüyorlar. Daha gözlüyorlar ki haçan bu paracan. Ona göre de
Bizim başka yolumuz yok. Bizim birliğimiz, bizim vahdetimiz, bizim çıkış yolumuz. Bu işte biz, Allah bize kömekçi olsun. Ve bu işte Allah Teala prezidentimize de Ebu Fezlikçi Bey'e de kömek olsun. Ben bir daha tebrik ediyorum. Allah Teala can sağlığı versin. Allah Teala bize tezlikle hoş günlerin evvelinde yine de hoş günler bize aferin bize affeylesin. Esselamu aleyküm ve rahmetullah. Ben isterdim ki Kur'an'a and içti. Bu birinci defadı ki Kur'an'la kardeşlikle bir yerde. Bunlar ayrılmazdılar. Hayreten de bilensin. Belki bir gün ben isterdim ki birinci defa olarak 74 yıl içerisinde sonra başka birinci defa Kur'an çapı yapıldı. Çok çetinliği de olsa Azerbaycan'da birinci defa Kur'an çapı dedi. Ve bu Kur'an'ı isterdim ki bu birinci azadlık ile adlımıydı. İsterdim ki bu Kur'an'la Kur'an'ın ben ona tapşırıram. Onu da Allah'a tapşırıram. Ve sizin hamunu da Allah'a tapşırıram. Bu Kur'an katildi. Allah da onu da saklasın. Ve burada oturanlar, bütün Azerbaycan halkı. Yine de diyelim. Etmeye ve onu da Allah'a. Ve sizi de Allah'a rahatlatın. Allah tevzuar olsun. Allah tevzuar edin. Allah da inşallah tevzuar. Azerbaycan Respublikasının prezidentinə Azerbaycanda pravoslav kilsələrinin rəhbəri Protoyeri Georgi Novakovski dostumuz. Милостью Божией и доверием народа вы избраны на этот высокий пост, пост главы государства. Это великий подвиг, который на вас возложил Господь. Вы должны нести это тяжкое бремя, бремя страдания и возрождения своего народа. Все его чаяния, радости и беды должны восприниматься как свои. Многие руководители государств брали в свои руки бразды правления, но, увы, зачастую все кончалось крахом, так как они надеялись на свои слабые человеческие силы, а не на помощь Божью. Они надеялись на друзей и на соратников, которых в самый неподходящий момент предавали им. Прошли те страшные годы без Божьей и беззакония. Мы с трудом повернулись лицом к Богу через любого человека, и не дай Бог, надеясь на милость Божию и на то, что будет его благословение на все ваши добрые начинания и дальнейшие труды для блага народа государства Азербайджана. И он как ребенок. Я не заостряю внимание ни на одной нации, так как мы все, как пальцы одной руки, разные, а в отдельности слабые. Но в кулаке они сила. Если удалить хотя бы один, это боль всей руке и слабость всему организму. Так говорит восточная мудрость. Я молюсь и надеюсь, что народ нашего государства обрел в вашем лице лидера, который успокоит скорбящих, утрет слезы боли и утрат, заставит замолкнуть оружие разрушения и гибели людей. И надеюсь, что противоборствующие силы поймут, что так нельзя жить, нельзя проливать кровь людскую, нельзя враждовать друг с другом.
главы государства, а также приветствую весь народ Азербайджана за избрание нового лидера, которому они доверили свою жизнь и спокойствие. Приветствую ваших соратников, с которыми вам придется пройти определенный отрезок жизни, чистоте и непорочности, и быть вашими домашними воспитателями. Храни вас всех, Господь, от зла и беззакония. Храни вас. Xalq deputatları, Milli Məclisin üzvləri, Azərbaycanda fəaliyyət göstərən siyasi partiyaların, ictimai siyasi hərəkətlərin, cəmiyyətlərin nümayəndələri, din xadimləri, xarici qonaqlar, Azərbaycanda fəaliyyət göstərən səfirliklərin rəhbərləri, müxtəlif yerlərdən qonaqlarımız, jurnalistlər və başqaları iştirak edirlər. Yəqin ki, bugünkü hadisənin əlaqədar ürək sözlərini demək istəyənlərin sayı çoxdur. Bəlkə də bizim hər birimiz burada öz münasibətimizi bildirmək, öz xoş sözlərimizi demək istərdik. Lakin and içmə mərasimi müəyyən bir ritualdır. Bunun dəqiq çərçivələri olmalıdır və sözün doğrusu Azərbaycanın bugünkü dövrünün xüsusiyyətini də nəzərə almalıyıq. Mən yalnız teleqramlardan bir neçəsini sizin diqqətinizə çatdırmaq istəyirəm. Çünki son vaxtlarda, xüsusən prezident seçkilərindən sonra prezidentin seçilməsi deməli, səbəbilə bu münasibətlə prezidenti təbrik edənlər, Azərbaycan xalqını təbrik edənlər həddindən artıq çoxdur. Yüzlərlə teleqramlar gəlir Bakıya. Həm Azərbaycanın özündən ayrı-ayrı vətəndaşlar, təşkilatlar, müəssisələrin kollektivləri təbrik teleqramları göndərir. Həm də xaricdən dövlət başçıları, Azərbaycanın dostları, Azərbaycanın xoş gücü istəyən şəxslər və Azərbaycanın diqqət yetirən şəxslər öz münasibətlərini partiyaya bildirirlər. Mən bu teleqramlardan yalnız bir neçəsini oxuyacağam və bunlar da onların mühüm rüyü iqtisası ilə sıralanmayacaq, sadəcə fərdlərini sindikasiyaya çatdırmaq istəyirəm. Qırğızistan Respublikasının prezidenti Akayev telegram göndərib, Rus dilində çatdırılan nədərdə. Prezident Azərbaycanskiy Respubliki Abulfazov Elçi Bey, primite moje iskrenniye pozdravleniya v sizi s izbraniyem vas prezidentom Azərbaycanskiy Respubliki. Сердечно желаю вам успехов на этом высоком и ответственном посту от своего имени, от имени народа Кыргызстана. Выражаю надежду на то, что на земле дружественного нам Азербайджана утвердится мир и благополучие. Президент Республики Кыргызстан Акаев. Naxçıvan Muxtar Respublikasının Ali Məclis adına ürəkdən təbrik edirik. Sizə Azərbaycanın müstəqilliyi, onun birliyini, gələcək inkişafını təmin etmək kimi çətin bir vəzifəni yerinə yetirmək işində uğurlar və möhkəm can sağlığı arzulayırıq. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Heydər Əliyev, Qafar Məmmədov, Asim Kərimbəli, Rəşid Həsənov, Anar Səfərov. Первый президент, избранный на демократической основе. Желаем вам, всему азербайджанскому народу, победы, счастья и процветания. Председатель общества Ярули. Moskvadan Yeltsindən telegram. Президент Республики Азербайджан господин Абылфазович Элиев. Уважаемый господин президент, примите мои искренние поздравления в связи с всенародным избранием вас на высший государственный пост Республики Азербайджан. Выражаю надежду, что это важное политическое событие даст новые позитивные импульсы развития отношений между нашими государствами
на основе принципов, принятых правовым сообществом, качестве норм международного права, Россия выступает за скорейшую нормализацию конфликтов на межэтнической основе, и вы, уважаемый господин президент, можете рассчитывать на нашу поддержку в поиске мирных путей восстановления стабильности и справедливого решения существующих проблем и недопущения новых. Желаю вам успехов в вашей ответственной деятельности на посту президента, мудрости и дальновидности при принятии касательных решений о народах Азербайджана, мира и процветания. Президент Российской Федерации Борис Ельцин. Президент Ельцин. 27-də Azərbaycanda prezident seçkilərində qalib gəlməyimiz münasibətilə xahiş edirəm şəxsi təbrikimi qəbul edin. Azərbaycanda demokratiyanın inkişafında bir yol olur. Ümidvar hamısını qarşılıq proqrasiyasında əməkdaşlıq, o cümlədən toplarının təyitini alıb edən bir proqrasiyasında seçim dağlıqları bu adı partiyanın arşanlarının doldurulması üçün alternatif vasitəçiliyi ilə davam etdirəcəyimiz səylərdə əməkdaşlıq edəcəyik. Sizin Azərbaycanda demokratiya qurulmasını və sərbəst bazar münasibətləri yaradılmasına sədaqətinizi alqışlayıram. Biz Azərbaycan xalqının tarixlərində sizə və bütün xalqınıza kömək etməyə hazırıq. Səmimiyyətlə sizin George Bush. Və bu çevrələrin sayhadına da çoxdur. Hamısını sindikatçıya bu saat təqdim etmək imkan yoxdur. Yəqin ki, yaxın günlərdə onların əksəriyyəti dərc olunacaq, hamısına xəbər tutacaqsınız. İndi isə söz... Hörmətli millət vəkilləri, əziz qonaqlar, xanımlar və bəylər, ulu və sevimli xalqımız, biraz əvvəl Azərbaycan Respublikasının prezidenti kimi sizin qarşınızda, xalqımızın qarşısında and içdim. İndi isə fürsətdən istifadə edərək bütün seçicilərimə, mənə göstərdiklərin yüksək ehtimada görə dərin minnətdarlığımı bildirirəm və bir daha təkrar edirəm ki, prezident andıma dönmədən sadiq qalacaq. Təbiidir ki, bu günlər hamımız 1908-ci ilin mayını şərqdə ilk dəfə Respublika Hökumət formasını elan edən və demokratik inkişaf yolunu seçən şanlı sərəflərimizi sonsuz ehtiramla yad edir. Biz sözümüzü 1908-22 illər Azərbaycan Demokratik Respublikasının varisləri adlandırırıq. Bu həm tarixi ədalətin bərpa olunması, həm də suverenliyimizi və müstəqilliyimizin real məzmunda zənginləşməsinə imkan verəcək yeni siyasi xətti elan edilməsi demək. İndi Azərbaycan hədsiz dərəcədə ağır günlərini yaşar. Qarabağda, Ermənistanda sərhəd boyu bölgələrimizdə müharibə gedir. Otaqlarımızın bir hissəsi təcavüzkar tərəfindən zəbd edilmişdir. İqtisadiyyat dərin böhran içərisindədir. Nizam intizamdan əsər əlamət qalmamışdır. Yüksək ixtisaslı kadrlar çatışmır, cinayətkarlıq başalıb gedir. Bir sıra xarici ölkələrin siyasi, iqtisadi, hərbi tətbiqatçılığı, informasiya blokadası, respublikamıza güclü ziyan, bütün bunlar azmış kimi Azərbaycandakı siyasi çəkişmələr, qarşı durmalar, cəmiyyəti şəhərdən didib parçalayır, daha sonra açıqlaya bilərik ki, doğrudan da böyük bir uçur qarşısında. Vəziyyətdən çıxış yolu varmı? Var. İcazənizlə bir neçə məsələnin üzərində qısaca dağılmaq istəyir. İlk növbədə qamətimizi düzətməliyik, qətb edilməliyik ki, süslük, inamsızlık, ruh türkünlüyü bizi ölümə aparacaq. Fəaliyyət göstərməliyik. Yol budur. Ən əvvəl dövlətimizin ərazi bütövlüyünü qoruyub saxlaya bilən, suveren Azərbaycanı və onun vətəndaşlarını hüquqlardan tam azad etməyə imkan verən idarə etmək sistemi yaratmalıyıq. Bu sistemin əsasında iki prinsip olmalıdır. Əvvəl,
hakimiyyətləri təqiq etməli, hakimiyyət problemləri həll etməli. Həqiqətən də şərait yaradır ki, vətəndaşlarımız özləri həmin problemləri həll etməli. Bu məqsədə çatmaq üçün salgın bütün qüvvələrini səfərbərliyə alırlar. Hələlik isə nə tələb olunur? Güclü hakimiyyət, milli həmrəylik və mənəvi birlik. Güclü hakimiyyət üçün xalqın etimadı gərəkdir. Prezident seçkiləri göstərdi ki, bu cür etimad var. Milli həmrəylik və mənəvi birliyə gəlincə. Mən təqribən 74 il bundan əvvəl Məmməd Əmin Rəsulzadənin dediyi, indi son dərəcə aktual səslənən sözlərini təkrar etmək istəyirəm. Bugün vergi etirazları, şəxsi qərəzlər və bütün bu kimi vətən və millət qayası qarşısında səfil qalan qərəzlər atılmalı, vətən qayası və millət duyğusu hər şeydən yüksək tutulur. Respublikada yaranmış gərgin vəziyyəti nəzərə alaraq, bugün bir daha bildirirəm. Biz halka sədaqət və xidmət etməyə hazır və qadır olan bütün qüvvələrlər, bütün şəxslərlə əməkdaşlıq etməyə hazır. Yeri gəlmişkən deyim ki, hakimiyyət üzərində ən təsirli, ən şaxəli ictimai nəzarət sistemi hazırlanmalı və təcili işə salınmalı. Seri dağılmışdır, lakin imperiya təfəkkürü durur və yəqin ki, uzun müddət rezonansız təbiətini göstərəcək. Deməli, hər cür açıq və gizli təcavüzə hazır olmalıyıq. Amma bir sıra keçmiş respublikaların mövqeyi göstərir ki, ölkələr arasında yeni münasibətlər yaratmaq meyli güclənir, Azərbaycan bu prosesə öz köməyini hər tərəfə göstərəcək. Keçmiş seridən olan ölkələrin hamısı ilə, ən əvvəl Rusiya ilə, Ukrayna ilə bərabər hüquqlu və qarşılıqlı sürətdə faydalı əlaqələr yaratmalıyıq. Xüsusilə nəzərə çatdırmaq istəyirəm ki, müstəqillik və inteqrasiya bir-birini istisnə etmir, əksinə müasir dövrdə bir-birindən asılı olan amillər sayılır. Avropa ölkələrinin təcrübəsi bunu əyani şəkildə sübut edir və göstərir. Əməkdaşlıq çox şaxəli olmalıdır. Azərbaycan heç bir ittifaqa girmədən ilk illərini Türkiyə, İran, Amerika, İngiltərə və Avropanın digər dövlətləri ilə ümumiyyətlə, bütün şərt və qərblə siyasi, iqtisadi, elmi, texniki, mədəni əlaqələr yaradır. Millətlər arasında münaqişələri aradan qaldırmaq ən bir vəzifələrimizdən biri olacaq. Dəfələrlə demişik ki, biz birinci növbədə özümüzü axtarmalı, Azərbaycanın müdafiə qabiliyyətini möhkəmlətməliyik. Ermənistanın təcavüzünün qarşısını yalnız güclü Azərbaycan ala bilər. Amma eyni zamanda siyasi vasitələrdən imtina etmir. Daha doğrusu siyasi vasitələr həmişə öz qurbanıdır. Çalışacağıq ki, bütün siyasi qüvvələrimizi bir yerə toplayıb, ATƏM-in və müxtəlif Avropa dövlətlər və cəmiyyətlərinin xətti ilə Azərbaycanın müdafiəsini hər tərəfli, həm siyasi və də hərbi tərəfdən təmin edə bilər. Güman edirik ki, həm də sülhsevər qüvvələrin tutduqları bölgə problemin həllinə öz təsirini göstərəcəkdir. Biz Azərbaycanlılar Qafqazın ən qədim və mədəni xalqlarından biriyik. Ədalətli sülh və əmin amanlıq düşüncəsinin Qafqaz evi yaratmaq vəzifəsi həm də bizim ölkəmizə düşür. Hansı şərtlər, sərhədlər toxunulmaz qalmalı, ölkələr bir-birlərinin qatlı işlərinə qarışmamalı, milli mədəni hisslərlə hörmət bəslənməlidir. Özünün qədim tarixi boyu Azərbaycan dəfələrlə ağır vəziyyətə düşmüş, hər dəfədə ən ağır sınaqlardan qayıdətə çıxmaq üçün özündə qüvvət tapmışdır. Bu dəfədə belə olacaq və tapılacaqdır, inşallah. 20-ci ildə vətənimizi istila etdilər, amma əyibədik, uzun illər boyu hər gün zülmə məruz qaldı. Amma mən birimizi itirmədim. Qanlı yanvarda yüzlərlə vətəndaşımız şəhid oldu, amma əzmimiz qırılmadı. Qarabağ münaqişəsi başlandıqdan bəri vətənimizin nə qədər övladı aramızdan gedib, amma sarsılmırıb, mətnləşirib. Yolumuza Azərbaycanın azadlığı və müstəqilliyi ulduzu nur saçır. Biz bu ulusun ışığında demokratiya və tərəqqiyə doğru ilərləyirik. Hələlik bu qədər. Allah yardımcınız olsun. Azərbaycan dövlətçiliyinin
74 illik tarixində ən əlamətdar və fərqli günlərdən biridir. Bayrağında milli özündək və İslamçılıqla yanaşı, müasirlik, demokratik ideallara sədaqət rəmzinin yanaşı durduğu Respublikamızda tam demokratiya prinsipləri əsasında xalqın iradəsinin ifadəsi olan ideallara sadiq olduğunu bir daha bütün dünya qarşısında nümayiş etdirmişdir. Bəli, qanımız bahasına, məşəqqətli gecələrimiz və əzablı günlərimiz bahasına olsa da irticə keçmədi. Onun mənfu niyyətləri baş tutmadı. Xalqın iradəsi, onun mübarizə əzmi qalib gəldi. İyunun 7-sinə elan olunmuş prezident seçkiləri baş tutdu. Azərbaycan xalqı mövcud ictimai siyasi vəziyyətin çətinliklərinə, ağır müharibə şəraitinə baxmayaraq, mütəşəkkil surətdə bu seçkilərdə iştirak etdi və prezidentliyə 5 namizəd arasında ən layiqlisinə Çağdaş Milli Azadlıq Hərəkatımızın şəksiz lideri, Azərbaycan Xalq Cəbhəsinin sədri, İstiqlal uğrunda mübarizədə bizim hamımızın yaxud bir çoxlarımızın müəllimi Əbülfəz Elçibəyə səs verdi. Onlarca ölkədən gəlmiş müşahidəçilərin fikrincə, sivilizasiyalı dünyada qəbul olunmuş qaydalara, demokratik prinsiplərə tam uyğun şəkildə keçirilmiş bu seçkilərdə Əbülfəz Elçibəyin qalib gəlməsi yalnız ayrıca bir şəxsiyyətin, siyasi liderin qalib gəlməsi deyildir. Bu bütövlükdə 72 il bundan əvvəl bolşeviklərin işğalı nəticəsində doğma yurdundan didərgin olub dünyaya səfərlənmiş, ömrü boyu qəlbində qəriblik hissi ilə bərabər Azərbaycan istiqlal ideyalarını yaşatmış mücahidlərimizin 20-ci, 30-cu, 40-cı illərin və 50-ci illərdə Stalin repressiyalarının amansız məngənəsinə düşmüş soydaşlarımızın 60-70-ci illərdə fəaliyyətə gizli tələbə dərnəklərinin təşkilindən başlayıb, 80-ci illərin sonlarında Azərbaycan Xalq Cəbhəsi kimi mütəşəkkil bir hərəkatın formalaşması səviyyəsinə çatdıran müasirlərimizin başımızın üstündə ucalan bu üçrəngli bayrağı təzədən qaldırmaq yolunda döyülən, söyülən, əzilən, lakin bir anda olsa ruhdan düşməyən vətən övladlarının bütün xalqımızın qələbəsidir. Və mən qəti əminəm ki, məhz buna görə Əbülfəz Elçi və Prezident kimi öz fəaliyyətində bütün Azərbaycan xalqının iradəsinin həqiqi ifadəçisi və onun mənafələrinin ardıcıl müdafiəçisi olacaq. Əbülfəz bəy təkcə 74 illik dövlətçiliyimizin bütün tarix ərzində deyil, həm də xalqımızın çox əsrlik tarix ərzində son dərəcədə ağır, məsuliyyətli bir vaxtda öz vəzifəsinə başlayır. Xalqımız həqiqi dövlət müstəqilliyinə nail olmaq üçün ilk addımlardandır. Dövlətçilik strukturlarını yaratmaq lazımdır. Respublika ağır siyasi və iqtisadi böhran vəziyyətindədir. Torpaqlarımızda qanlı müharibə gedir. Ərazimizin bir hissəsi düşmən tapdağı altındadır. Sosial gərginlik partlayış həddini gəlib çatmışdır. Əslində, hər biri bir prezidentlik dövrü üçün bəs edəcək bu problemlərin hamısını həll etmək kimi tarixdə vəzifə, bugün hakimiyyətə gələn demokratik qüvvələrin və onların lideri olan prezident Əbülfəz Elçibəyin özdəsinə düşür. Əmin olduğumu bildirmək istəyirəm ki, Əbülfəz bəyi bu ali vəzifəyə seçmiş xalq onun ətrafında sıx birləşəcək və vətənimizi bugünkü böhran vəziyyətindən çıxardacaqdır. Düz bir ay əvvəl sizin iradənizlə mən Ali Sovetin sədri seçilmişdim və prezidentin səlahiyyətini həyata keçirmək vəzifəsi mənə həvalə edilmişdi. Yaxşı pis çalışmışam ki, etimadınızı doğruldum. Ancaq bugün elə bir məqam gəlib çatmışdır ki, mən böyük məmnuniyyət hissi ilə bu ağır yükü öz çiyinimdən götürüb Əbülfəz bəyə verirəm. Və Əbülfəz bəyə bu ağır işdə mən də sizin adınızdan, bütün xalqımızın adından uğurlar arzulayıram. Bir daha uğurlar arzulayıram. Çox sağ olun. Azərbaycan Prezidentinin and içmə mərasimi başa çatır. İş başlayır. Çox sağ olun. Sağ olun.